İran əgər öz hərbi rəhbərliyinin meydini bastırmağa imkan tapmırsa, görün indi İran nə vəziyyətdə. Bəli, təbii. Görün hansı bir, yəni force majorun içərisindədir ki, İran faktiki olaraq. Bu məsələdə heç bir prosesi yönədə bilmir. İndi düzdür, bunu yəni inkar eləmək olmaz ki, İran da İsrailə ciddi zərbə vurub. Yəni ən azı Hayfa ilə Təl-Əviv heç zaman olmadığı qədər ziyan görüb. Özü də görürsünüz də, xəstəxanalara atır, mülki vətəndaşları vurur. Niyə vurur? Bir humanitar böhran yaratmaq istəyir. Humanitar böhran yaratmaq istəyir. Bu əslində yəni İranın belə İran tərəfdən bağlı, Tehran tərəfdən yəni qəbul olunacaq bir məsələdir. Yəni onun obyektlərini vururlarsa, İran da vuracaq. O istiqamətdə vurması isə ona gətirdi, çıxartdı ki, Azərbaycan bu məsələdə həssasiyyət göstərilməsini öncədən İsrailə bildirdi, Təl-Əvivə bildirdi ki, sən vuracaqsansa, yəni sənin yatan körpəni vurublarsa, sən də onları eyni sistemdə vuracaqsansa, bizimkiləri vurma. Yəni Azərbaycanın faktiki olaraq, bax bugün İranın da bu 5-ci kolonu var, burada avtofalar. Onları da görən kimi atın bloka. O avtofaların müdafiə elədiyi şəxslər faktiki olaraq. Bugün Azərbaycanda elə bir algı yaratmaq istəyirlər ki, Azərbaycan tamamilə İsrailin nəzarəti altındadır. Tamamilə İsrailin maraqlarını həyata keçirdir. Tamamilə, yəni İsraillə öldəsə ölürük, qaldısa qalırıq. Siz gerizəkalısınız, nəsiz, siz ümumiyyətlə duyğu orqanlarınız, fikirləşmə imkanlarınız var, yoxsa yox. Burada biz dövlət və millət maraqlarımızdan danışırıq. Bizim dövlətimizin, bizim millətimizin, bütöv Azərbaycanın taleyi həll olunacaq qısa zamanda bu coğrafiyada. İnşallah, və inşallah o məsələyə biz dövlət cəmiyyət olaraq hazır olmalıyıq. Sizin burada çatlaq səslərinizə nə qulaq asan var, nə fikir verən. Yəni proses o qədər qlobal və nəhəngdir ki, sizin səsləriniz eşidilməzdir. Özünüzü pis eləməyin. Gedib İran kimi artıq öz vətəndaşından dəstək almayan, cəhalət içində boğulan, səfalət içində məhv olan, zəlil olan bir rejimə dəstək verməyin. O rejim ki, ömür boyu Türkiyə düşmən olub, sənə, sənin babana, bax, sənin daşıdığın qana düşmən olub. Sən də nə o müdafiə edirsən? Ermənin xətrinə, nə bilim, Rusun xətrinə. Niyə eləyirsiniz ki bunu? Yəni, siz Azərbaycana düşmənsinizsə, əmin olun ki, Azərbaycan dövlətdə, Azərbaycan cəmiyyətdə sizə düşmən olacaq. Düşmən kimi yaşamaq istəyirsiniz bu cəmiyyətdə. Düşmənə bizim qəşəng dəmir yumruğumuz var, gözəl cinayət məcəlləsində maddələrimiz var, yaxşı həbsxanalarımız var, tikmişik, təmir eləmişik. İnşallah daha oradan Hüseyniyuna, filana adam göndərmərik. Yəni bu insanlar həqiqətən yazırlar, danışırlar. Baxıram ki, Azərbaycanda bir şəbəkə var ki, baxırsan ki, çöküblər, yox olublar. Bunların bağlı olduqları sistem, bunlar yatıblar, ayılmayıblar. O avtofadakı sudan tökün əlinizə, bir sifətinizə vurun, ayılın da. Ayın xanım, üzr istəyirəm, burada bəzi şeylər var. Bu Hurşid Dinlər deyilən bir türk vətəndaşıdır. Sual verir ki, Həzrət Əli radiyallahu anh şiə miydi, anlamadım yazı. Yəni, Hurşid bəy, yəni Həzrət Əli... 4 xəlifədən biridir, şiəlik də ondan başlayır da, burada mübahisə olunacaq bir şey yoxdur. Yox, indi bunlarda yoxdur da o anlayış. Yəni, Həzrət Əli o, yəni tərəfdarlarını şiə deyiblər. Yəni, o şiə tərəfdar deməkdir. Şiəni kimə deyiblər? Həzrət Əli tərəfdarlarına deyiblər. Ona görə də Həzrət Əli o şiə imamlığının, yəni 12 imamlığın ilk o, belə deyək, imamıdır. Yəni, mən elə bil o suala cavab vermək istəyirdim, çünki bu vacib məsələdir. Təbii. Yəni, bəzən türklər bizi başa düşmürlər, biz nədən danışırıq. Yəni, çünki onlarda yoxdur belə anlayış, onlarda belə deyək, hamısına xəlifə kimi baxırlar. Bir də ki, bilmirəm, nə məsələdir, nəsə o yadımdan çıxdı, yadıma düşəndə deyəcəyəm. Aygün xanım, deməli, məsələ nədədir? Baxın, bu günləri indi bizi qınayırlar ki, güya ki biz dua eləməklə və yaxud ona bir qarğış eləməklə Xameneyinin taleyini biz müəyyənlər, Xameneyin, siz deyirsiniz, İran xalqını boş verin. Xameneyinin qardaşı oğlu
Prinsipcə familiyası sizin familiyanıza oxşuyurdu, Muradxani. Qonluğunuz adınız yoxdur? Yoxdur, yoxdur. Deməli, bilirəm yoxdur, təbii. Deməli, Xameneyinin qardaşı oğludur. Adı Mahmud. Mahmud Muradxanidir. 89-cu ildə qaçıb gedibdi Fransaya. Təsəvvür eləyin, öz qardaşı olub, bundan qaçıb gedib, bunun zülmündən qaçıb gedibdi. O günləri Fransada bir bəyanat vermişdi, yəni müsahibə vermişdi və çox belə kəskin şəkildə deyirdi ki, Allah mənim əmmimi öldürsün. Hətta belə deyirdi ki, mənim əmmimi öldürəcəklər. İndi amma bu öldürüləndən sonra bu problem bitəcəkmi? Yəni mənim əmim elə bir vicdansız bir iş görüb, elə bir vicdansızlığın təməlini qoyub ki, İranda, bunu öldürsələr də xeyri yoxdur. Bunu öldürsələr də, qalsa da bu İran vətəndaş müharibəsinə gedəcək. Bunu öz qardaşı oğlu deyir, yəni siz İran xalqını boş verin. İran xalqı biraz çox uzaqdır da bu Xameneyiyə. Öz qardaşı oğlu Fransada verdiyi müsahibədə açıq şəkildə bəyan edir ki, mənim əmim İranın anasını ağladıbdı, məhv edibdi. Və bunu mən demirəm ki, yaxşı, o Şahın oğlu dedi ki, Xameneyi qorxusundan sovul kimi qaçıb girib deşiyə, belə deyək ki. Bunkerə, yəni yerin dərinliyinə giribdi. Orada o sovul kimi demişdi. Açıq mən onu paylaşmadım. Niyə? Çünki çox ədəbsiz sözdür. Ədəbsiz sözdür. İndi ədəbi budur da, bu İranın şahın ədəbi bu. Hələ indi onu gətirmək istəyirlər hakimiyyətə. Təsəvvür elə bir vəziyyət yaranıb ki, artıq İran xalqından bəzi kəsimlər gedib o ədəbsizin, o İranın başını itin oyununu gətirən sülalənin ətəyindən yapışır. Kim eləyib bunu? Həmin bu mollalar. İndi yaxşı, deyək ki, o ədəbsizdir, o şahın adamıdır, o öz sözündə qərazlı, həqiqətən də tərbiyəsiz bir söz deyibdir və sənin qardaşın olaq sənə deyir, sənin qardaşın oğlun deyir ki, biz bu Xameneyinin, mənim əmimin gətirdiyi zülmdən qurtula bilməyəcəyik. Hətta o ölsə də onun miras qoyduğu bir dəhşət olacaq, o dəhşət bizim hamımızı belə saracaq, biz vətəndaş müharibəsinə gedəcəyik. Və buna nə deyirsə, molla qapalılar. Bu qardaşı oğlu dedi ya, mən demirəm, Aygün xanım demir, başqası demir. Bu adamın qardaşı oğlu deyir ki, mənim əmim sizə fəlakət gətirib. Bəli, bu İrana fəlakət gətirib. Nəsə, yəni elə bunu bir də yadına çıxmışdı, indi yadıma düşdü, dedim. Təşəkkür edirəm. Əziz seyircilər, əziz dostlar, baxanlardan bəyənmə xahiş edirəm. 400-dən çox seyirci bizə canlı efirdə baxır. Valla, məsələ burasındadır ki, biz müsəlman olmağımızla, türk olmağımızla qürur duyan şəxslərik. Heydər bəy də mən də burada indi yazır sizə, biz İsrailin tərəfdarlıq filan. Yəni, həqiqətən qəribə, şəxsən özümə çox qəribə gəlir. Çünki mən yaxından tanıyan insanlar da mənim necə bir şəxs olduğumu, Heydər bəy də tanıyanlar hamısı bilir. Nə istəyirsiniz danışın, yazın. Bilirsiniz, məsələ burasındadır ki, indi bu çatlaq səslər var. Türkiyədə buna gözəl ifadə qoyublar, çatlaq səslər. Bu çatlaq səslər Azərbaycan cəmiyyətinə zamanla ziyan verib. Bunu açıq söyləmək lazımdır. Cəmiyyətimizi çox ciddi şəkildə bölüblər və heç bir halda indiki şəraitdə ziyan vermək gücündə deyil. Deyil də, yəni nə istəyirsiniz eləyin, nə qədər istəyirsiniz danışın. Çünki bu artıq bütövlük ideyası var, Azərbaycanın bütövlük ideyası. Bu torpaqda, bu dövlətin siyasətində, bu millətin düşüncəsində elə bir ciddi yer alıb ki, elə bir üstün mövqe qazanıb ki, siz burada nə qədər istəyirsiniz Xameneyi tərəfdarı olun, nə qədər istəyirsiniz Xameneyiyə dəstək verin, nə qədər istəyirsiniz İran rejimini dəstəkləyin, bu müsbət heç bir emosiya yaratmır. Tam tərsinə sizin xain obrazınızı yaradır. Yəni siz xain kimi görünmək istəyirsinizsə, öz millətinizin, dövlətinizin, toplumunuzun xaini olmaq istəyirsinizsə, yolunuz açıqdır. Xainlərin də dediyim kimi də yəni cəzası var. Cəmiyyət olaraq da, dövlət olaraq da onun cəzasını mütləq alır o işdən məşğul olanlar. Fərqi yoxdur hansı cəmiyyətdə olsun. Məsələ burasındadır ki, yenə deyirik, bizim bu proqramları etməkdə ən birinci məqsədimiz odur ki, biz toplum olaraq anlayaq.
bugün bizim üçün həlledici bir məqam yetişib. Son dərəcə həlledici bir məqam. Biz bunu boğazdan yuxarı ya gəlişi gözəl bir əvvəl bir ifadə var idi. Sovet dövründə bunu çox-çox işlədirdilər. Gəlişi gözəl söz. Söz olaraq demirik. Bir ciddi tarixi situasiya yetişir regionda. Nə 3-cü Dünya Savaşı xəyaldır, nə bugün İranın transformasiyası xəyaldır, nə Azərbaycanın, Türkiyənin, Pakistanın buradakı birliyinin bu coğrafiyada təhlükəsizliyi üzərinə götürmək imkanının ən güclü olduğu məsələsi xəyaldır. Bunların heç biri xəyal deyil. Bunlar hamısı bugünün reallığıdır və biz bu coğrafiyada söz sahibi olmaq üçün, üstün mövqeyə sahib olmaq üçün, millətimizin və dövlətimizin gələcəyinə daha çox sarılmaq üçün, sahiblənmək üçün bugün ciddi qərarlar astanasındayıq və siz də çalışırsınız ki, cəmiyyəti bu mövqedən uzaqlaşdırasınız. Tehran rejimi çökür. Bunu hər kəs anlayır. Sistani deyir, vurmayın. Əslində Sistani bu söhbətləri, yəni İranın faktiki olaraq bir transformasiyaya uğrayacağını bəlkə də hər kəsdən çox gözəl bilir. Çünki o rejimin mahiyyətinə ən çox o bələddir. O rejimin necə formalaşması, o rejimin nüvəsinə nə qoyduğu, o rejimin sonra necə bir transformasiyaya uğradığını ən gözəl bilən Sistani ağadır. Bunu hər kəs bilir. Bunu Şiə aləmindən 1% informasiyası olan hər kəs bilir ki, Sistani bu məsələləri nə qədər gözəl bilir. Və bugün o əgər həyəcan təbili çalırsa, o deməkdir ki, İranın dağılmağını görür. Siz də deyirsiniz ki, yox, hara gedir, mollalar getmir, orada oturublar. Oturmayıblar, gediblər, yoxdular. Yarısı da bunkerdədir. Amma Sistaninin dediyində bir ciddi həqiqət var ki, İran bundan sonra mollaların yaratdığı bu eybəcər rejimin hələ bəlasını çəkəcək. Qardaş, biz 200 il savaş apardıq, 18-ci ildə Cumhuriyyətimizi qurduq, 1991-də bu Cumhuriyyətimizi yenidən bərpa elədik. Günü bugün Fars, İran, nə bilim, Qərb 5-ci kolonlarına savaşırıq. Bəyəm dövlət qurmaq, milli hökumət qurmaq, millətin maraqlarını tam müdafiə eləmək asan bir prosesdir. İndi SSR-nin yaratdığı, bizim üçün yaratdığı proseslərin biz hələ bəlkə 30%-ni cəmiyyətimizdə həll eləməmişik. Qarabağ məsələsi nədir? Zəngəzur məsələsi nədir? Kim yaradıb bunları bizim üçün? Bunu bizim üçün yaradan komünist rejimi idi. İndi o komünist rejimin yaratdığı məsələlər bir tərəfə, bir də bu farsların yaratdığı problemlər. Biz hər iki tərəfdə, həm cənubda, həm quzeydə bu məsələləri silməliyik taleyimizdən, bu zaman istəyəcək. Və bizə milli birlik, bütövlük heç zaman olmadığı qədər lazımdır. Papağınızı, qabağınızı qoyun, fikirləşin. Bugün biz Təbrizə zəng eləyib cavab almayanda, elə evladımıza zəng eləyib cavab almayacaq qədər həyəcanlanırıq. Niyə? Çünki orada bizim millətimiz çətin vəziyyətdə ola bilər. Ola bizim millətimiz həlledici bir mərhələdə ağır durumda ola bilər. Bunlar hamısı bizim üçün həssas nöqtələrdir.